Ermənistan Azərbaycanla sərhəddəki gərginliyin nizamlanması üçün Rusiyadan kömək istəyib. Rusiya Xarici İşlər Nazirliyi Azərbaycan-Ermənistan sərhəddindəki gərginliklə bağlı bəyanat yayıb. Bəyanatda Rusiya tərəfi baş verən eskalasiyadan narahatlığını ifadə edib. Biz hədsiz narahatlığımızı bildiririk. Tərəfləri vəziyyəti daha da gərginləşdirməkdən çəkinməyə çağırırıq. Bakı və İrəvanla sıx təmasdayıq. Moskva vaxtı ilə saat 9-dan etibarən atəşin dayandırılması ilə bağlı Rusiyanın vasitəçiliyi nəticəsində əldə olunan razılaşmanın tam şəkildə yerinə yetiriləcəyini gözləyirik. Bütün mübahisəli problemlər müstəsna olaraq siyasi və diplomatik yollarla sərhəd məsələlərində isə Rusiyanın məşvərətçi yardımı ilə Ermənistan-Azərbaycan sərhəddinin delimitasiyası üzrə iki tərəfli komissiyanın işi çərçivəsində həll edilməlidir deyə bəyanatda qeyd olunub.